bugün Yeni Azərbaycan Partiyası Siyasi Şurasının təcili toplantısının keçirilməsinin səbəbi bilindi. Məlumata görə toplantının təcili keçirilməsinə səbəb 2020-ci ilin aprel ayında Azərbaycanda növbədən kənar parlament seçkiləri keçiriləcəyi ilə bağlı müzakirələrdir. 4 il əvvəl seçilmiş 125 yerlik Azərbaycan parlamentində deputatların başqa vəzifələrə təyin olunması və bir vəfat halı ilə bağlı Milli Məclisdə xeyli boş yer əmələ gəlib. Belə bir şəraitdə mümkün növbədən kənar seçkilərin keçirilməsi ilə bağlı Yapın Siyasi Şurasında qərar qəbul edilib. Sabah isə Milli Məclisin iclasında hakim partiyanı təmsil edən çoxluq bu barədə məsələ qaldıracaq. Ölkə prezidentinə növbədən kənar seçkilərin təyin olunması ilə bağlı müraciət qəbul olunacaq.